Bu həftəninin cümə və şənbə günləri ciddi karantin rejimi tətbiq edilməyəcək. Qafqazinfo xəbər verir ki, bu barədə məlumat operativ qərargahın brifinqində verilib. Bildirilmişdi bunun əvəzində bazar günü 21 iyun saat 00:00-dan başlayaraq iyun ayının 5-i saat 06:00-a dəq Bakı, Sumqayıt Abşeron, Gəncə, Yevlaq, Cəllabad, Rəngəran və Masallıda xüsusi məhdudiyyətlər tətbiq olunacaq. Bu müddət ərzində vətəndaşlar isimiz icazə ilə evdən çıxa biləcəklər.